Kəlbəcər rayonunda 46 yaşlı şəxs güllə yarası alıb. Doğru xəbər Azərbaycan bildirilir ki, Bakı şəhərində qeydiyyatda yaşayan, əslən isə Kəlbəcərdən olan Qafur İsmailov ov tüfəngi ilə ehtiyatsız davranaraq əl nahiyəsindən güllə yarası alıb. Adı çəkilən şəxs Gəncədəki xəstəxanalardan birinə yerləşdirilib, ona ilkin tibbi yardım göstərilib, müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma işlərinə başlanılıb. Gəncədə zəhərlənmə faktı qeydə alınıb. 2006-cı il təvəllüdlü Gülçin Abdullayeva dərmandan zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Ona dərhal lazımi tibbi yardım göstərilir və müalicəsi davam etdirilir. Baş vermiş zəhərlənmə faktı ilə bağlı ilkin istintaq tədbirləri aparılır. Naxçıvanda hərbiçi bədbəxt hadisənin qurbanı olub. Hadisə Culfa rayonunda qeydə alınıb. Rayon sakini 37 yaşlı Səməndər Tağıyev yaşadığı evdə dəm qazından boğulub. Onun həyatını xilas etmək mümkün olmayıb. Bu barədə onun yaxınları sosial şəbəkələrdə məlumat yayıblar. Qeyd edək ki, Səməndər hərbiçi olub. Mərhumun 2 az yaşlı qızı var. Mingəçevir şəhər prokurorluğunda özünü prokurorluq əməkdaşı kimi təqdim edərək bir sıra şəxslərin pullarını aldatma yolu ilə ələ keçirməsi və prokurorluq orqanlarının nüfuzuna xələl gətirən hərəkətlər törətməsi faktı ilə bağlı cinayət işinin istintaqı aparılır. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. İstintaq zamanı Vasif Haqverdiyevin müxtəlif şəxslərlə əlaqə saxlayaraq özünü Mingəçevir və Tərtər rayon prokurorluqlarının əməkdaşı kimi təqdim etməklə onların etibarından sui-istifadə edərək pul vəsaitlərini ələ keçirməsinə, belə bir sıra məktəbəqədər təhsil müəssisələrinin rəhbərlərinə barələrində araşdırma aparılacağı və maliyyə təsərrüfat fəaliyyətlərinin yoxlanılacağı barədə həqiqətə uyğun olmayan məlumatlar verməklə onların hüquqlarının əhəmiyyətli dərəcədə pozulmasına və prokurorluq orqanlarının işgüzar nüfuzuna zərər vurmasına əsaslı şübhələr müəyyən edilib. Mərhum aktyor Azərbaycan SSR əməkdar artisti Həsən Əblucun həyat yoldaşı Firəngiz Əbluc vəfat edib. Bu barədə onun qızı Elnaz Əbluc Həsən sosial şəbəkə hesabında məlumat yayıb. O, sosial media hesabında anasının son görüntülərini paylaşaraq bu sözləri qeyd edib. Axı sən düzəlirdin. Bu video sənin hamı ilə vidalaşmağını əks etdirir. Niyə məni tək qoydun? Xatırladaq ki, Firəngiz Əbluc səhhətində yaranmış ciddi problemlər səbəbindən bu ilin may ayında xəstəxanaya yerləşdirilmişdi. İyunun 18-də Astaranın Siyakü kəndinin ərazisində Vaz markalı avtomobil yoldan çıxaraq dərəyə yuvarlanıb. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb. Bildirilib ki, istehsal ilə 30 ildən çox olan avtomobilin ciddi deformasiyaya uğraması nəticəsində sürücü Eyvazov hadisə yerində ölüb. Qəzada xəsarət alan 3 sərnişin xəstəxanaya yerləşdirilib. Baş vermiş ölüm faktı və hadisə ilə bağlı araşdırma tədbirlərinə başlanılıb. Əlavə məlumatlar veriləcək deyə məlumatda qeyd olunur.